Əlilliyin müəyyən olunması meyarlarının yeni layihəsi hazırlanır. Bir sıra yeniliklər var. Yeniliklərdən ən mühümü saxta əlilliyə qarşı mübarizə tədbirlərinin gücləndirilməsidir. Son illərdə 7000-dən çox saxta əlillik təyinatları aşkarlanaraq ləğv edilib. Nəticədə illik 30 milyon uzunmüddətli dövr üzrə 735 milyon manattan çox büdcə vəsaitinin qanunsuz xərclənməsinin qarşısı alınıb. Müddəti bitən və reabilitasiya olunan əlilliyə olan şəxslərin pensiya işlərinin sayında da 16 min azalma qaydası alınıb. Araşdırmalar əsasında ləğv edilən əlilliyə görə pensiyaların böyük hissəsi aylıq 1000 manatdan yuxarı olan pensiyalılardır. Hər bir müraciətin və hər bir araşdırmanın nəticəsi olaraq vətəndaş agentliyə dəvət olunur, əyyəni müayədədən keçir və əyyəni müayinə nəticəsində onun əlli ya bərpo olunur, davam etdirilir və yaxud da dayandırılır. Əlillik dərəcəsinin müddətinin uzadılmasına dair təkrar müraciətlərə baxılan zaman məlum olub ki, Bu ilin 1-ci rübində bu kateqoriyada olan şəxslərin təqribən 30%-inin ələlliyi əsasız və ya saxtadır. Bu isə illik 150 milyon manata dəyər dövlət vəsaitinin haqqı olmayan şəxslər tərəfindən saxta yollarla mənimsənilməsi deməkdir. Müəyyən bir məqamlarda olur ki, vətəndaş həqiqətən xəstədir və 50 meyarlara o meyarlara uyğundur, sadəcə olaraq son müddət ərzində onun xəstəxanada ambulator və yəxud tədiagnostik instrumental müayinələr həyata keçirilir və o vətəndaşlara biz əlavə göndəriş veririk. Göndəriş əsasında onlar dövlət müəssisələrində müayinədən keçib müayinə nəticəsini agentliyə təqdim edərək onun ələliyi təyin edilir. Ələlliyin müəyyən olunması meyarlarının yeni layihəsi hazırlanıb. Yeni meyarlar əsasən ələllik 3 dərəcə əsasında deyil, orqanizmin öz funksiyalarını itirməsinin faiz qiymətləndirilməsi əsasında təyin olunacaq. Yanvar ayın 2022-ci ilində artıq bu qanunvericliyə uyğun olaraq qiymətləndirmə həyata keçiriləcək. Bizim mövcud olan sistemdə olan 50 olan şəxslərimiz də var. Bu bilirsiz ki, 600 minlə yuxarı vətəndaşdır. İlki mərhələdə onların qrup-qrupa uyğun olar faiz dərəcəsinə keçilməsidir və bu faiz dərəcəsinə keçiləndən sonra yeni müraciətlər də faiz əsasında götürüləcək. Əlil in qiymətləndirilməsi zamanı insanın 7 əsas həyat fəaliyyət kateqoriyalarına məhdudlaşması nəzər alınacaq. Bunlar özünə qulluq, sərbəst hərəkət etmə, istiqamət seçmə, ünsiyyət, davranışa nəzarət etmə, öyrənmə və əmək fəaliyyəti bacarığıdır. Şərh Əmərcərov, Fərid Cəlilov, Əhməd Məmmədov, ATV xəbər.